Kəlbəcərdə xidməti vəzifəsini yerinə yetirərkən mina partlayışı nəticəsində həlak olan Azərbaycan müxbiri Məhərrəm İbrahimov və Azərbaycan televiziyasının operatoru Siraj Abuşovun şəhadətindən artıq 40 gün keçib. Məlum hadisədən xeyli müddət keçməsinə baxmayaraq, hələ də beynəlxalq ictimaiyyət tərəfindən rəsmi ravana təzyiq göstərilməməsi onların daha da azınlaşmasına gətirib çıxarır. İyulun 5-dən 10-a dək işğaldan azad edilən ərazilərdə 153 piyada, 29 tank əleyhinə mina və 26 partlamamış hərbi sursatın aşkarlanması belə deməyə əsas verir. Ötən il noyabrın 10-da Ermənistan tərəfindən kapitulyasiya aktının imzalanmasından sonra sözü gedən yerlərdə mina partlaması nəticəsində 30-a yaxın Azərbaycan vətəndaşı həlak olub, 100-dən çox insan isə yaralanıb. Bu da öz növbəsində həmin torpaqlarda yenidən qurma prosesini ləngitməklə yanaşı məcburi köçkünlərin evlərinə qayıdışını da gecikdirir. BMT-nin də minalar əleyhinə konvensiyada çox ciddi müddəalar öz əksini tapıbdır. O cümlədən dayanıqlı inkişafa mani olmama deməli səbəbindən bütövlükdə əməkdaşlıq olunmalıdır, bölgənin inkişafı həyata keçirilməlidir və qayıdış prosesi reallaşmalıdır. Bütün bunların hamısının qarşısını almaq üçün və bütövlükdə Azərbaycanın tam şəkildə Qarabağda, Qarabağ ərazilərini həm əhalini köçürmək, həm ərazinin özünü inteqrasiya eləmək naminə həyata keçirdiyi tədbirlərə zərbə vurmaq niyyəti daşıyır. Məlumdur ki, Ermənistan Ağdam, Füzuli və Zəngilan rayonlarının mina xəritələrini erməni əsirlərin təhvil verilməsi müqabilində qaytarıb. Ancaq digər ərazilərin də xəritələrinin verilməsi olduqca əhəmiyyətlidir. Ərazilərin minalardan təmizlənməsi prosesinin böyük zaman və resurs tələb etdiyini söyləyən ekspert bildirir ki, beynəlxalq ictimaiyyət rəsmi ravanı minalanmış ərazilərin xəritələrini Azərbaycana verməyə məcbur etməlidir. Ermənistan əleyhinə bütövlükdə beynəlxalq ictimaiyyətdən daha ciddi və sərt şəkildə biz mövqe gözləyirik. Amma çox təəssüf ki, necə ki Qarabağ probleminin mövcud olduğu illərdə 30 il müddətində beynəlxalq ictimaiyyətdən o dərəcədə ciddi bir mövqenin şahid olmadığı, yenə də bu məsələdə artıq hansısa ciddi addımın atılmasını da görmürük. Amma təbii indiyə qədər minaların alınması ilə bağlı vasitəçilər ilə əlaqədar müəyyən rayonların mina xəritələrinin qaytarılması prosesi onu göstərir ki, əslində regional və lokal şəkildə məsələni birbaşa həll etmək lazımdır. Və mən düşünürəm ki, bütövlükdə Azərbaycan vətəndaşlarının minaya düşməsi, Azərbaycan vətəndaşlarının o cümlədən həyatlarının təhlükə qarşısında qalması, istər mülki şəxslər olsun, istər xidməti vəzifələrini yerinə yetirən hər hansı bir nümayəndələr olsun və ya hərbiçilər olsun, bütün bunların hamısının həyatı bahasından başa gələn bu proseslərin əsas günahkarı və səbəbkarı məhz Ermənistan dövlətidir. Qeyd edək ki, minalanmış ərazilərin xəritələrinin verilməməsi insanlığa qarşı cinayətdir. Bu kontekstdə sözü gedən xəritələr mülki vətəndaşların bədbəxt hadisələrdən vaxtında qorunmasına şərait yaradacaq.